Ermənistanın baş naziri Nikol Paşinyan təhlükəsizliyindən narahatdır. Bunu Ermənistanın Jogovurt qəzeti yazıb. Nəşrdə qeyd edilib ki, hökumət başçısı artıq narahatlığını gizlədə bilmir. Paşinyan açıq-aydın nədənsə qorxur, amma bunun dəqiq nə olduğunu yalnız özü bilir. Vurğulanıb ki, bunu baş nazirin dünən parlamentin iclasına çoxlu sayda mühafizəçi və polis əməkdaşlarının müşahidi ilə gəlməsi sübut edir. Bu ölkə tarixində ilk dəfədir ki, baş verir. Onun mühafizəçiləri deputatları izləyirdilər. Zalın bütün girişlərində Ermənistan Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları ilə yanaşı, mülki geyimli silahlı mühafizəçilər də olub.